Xaricdə təhsil almaq istəyənlərin nəzərinə nömrə 1 tədris mərkəzi və ISS Beynəlxalq Təhsil Şirkətinin əməkdaşlığı ilə xaricdə təhsil indi daha asan və güvənli oldu. Türkiyə, Ukrayna, Rusiya, Amerika, Kanada və Avropa ölkələrində bakalavr və magistr təhsili üçün tələsin. İxtisaslar, tibb, hüquq, beynəlxalq münasibətlər, iqtisadiyyat, mühəndislik, memarlıq, müəllimlik və s. Telefon 055-203-51-12. Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Siz Xəzər televiziyasına baxırsınız, biliş saatı və hörmətli tamaşaçılar, əlbəttə ki, abituriyentlərimiz artıq nəticələr bəllidir. Birinci blok imtihanından sonra bir çoxları artıq deyirlər ki, mən ikinci dəfə sınamayacağım öz biliklərimi, mənə bu ballar kifayətdir. Bəziləri yetərincə bal toplamayıblar və buna görə də məyus olmağa dəyməz, əziz izləyicilər. Çünki bəzən bağlı qapılar olanda açıq pəncərə biz çox vaxt görmürük, bunu düşünməyin. Amma əvvəlcədən elə valideynlər də var ki, yaxınlarında uşaqları görürlər, biraz məyus olurlar və yaxud düşünürlər ki, bəlkə mən, məsələn, geç başladım bu hazırlıqlara, ona görə uşaq biraz belə az bal toplayıb. Yəni, bu həyatın sonu deyil, dostlar, amma həyatda mütləq şəkildə şanslar var və belə şanslardan birində də nömrə 1 tədris mərkəzi bizim balalarımız üçün yaradır. Nömrə 1 tədris mərkəzinin direktoru Samin Əsənov studiyamızda qonaqdır. Samin bəy, xoş gördük sizi. Xoş gördük. Və əlbəttə ki, mən biləm ki, nömrə 1 tədris mərkəzi, abituriyent hazırlığı və digər ümumiyyətlə bizim uşaqları müxtəlif yaşlarda onların bilik və bacarıqlarının daha da möhkəmlənməsi, artırılması üçün əvəzsiz xidmətlərə malikdir. Yəni, illərin təcrübəsi artıq özünü deyil. Amma eyni zamanda da elə abituriyentlər var ki, deyilər, mən ikinci sınağı artıq blok imtihanını gözləməyəcəm. Mən istəyirəm, yəni abituriyent hazırlığına yanaşı, mən biləm ki, bu məsələyə də gələcək. Mən istəyirəm ki, uşağımı Türkiyəyə göndərim. Və təhsil məsələsi, Türkiyədə təhsil bugünlərin bir çox valideyni narahatdır. İstəyirəm, bugün bu haqda da danışaq, sizinlə etiraz eləmirsiniz? Xeyr. Bəli, hansı universitetlər mümkündür? Bax, qəbullar hansılara bugünlərin valideynlər belə də diqqət yedirsinlər və qəbul üçün nələr lazımdır? Məhz nömrə 1 tədris mərkəzi vasitəsilə uşaqlar üçün. Mən də salamlayıram sizləri və bütün abituriyentləri, valideynləri qeyd etdiyiniz kimi. Nəticələr artıq bəllidir, az, orta və yaxud da çox nəticə. Təbii ki, bunlar fərq etmir. Türkiyədə oxumaq üçün az nəticədə ola bilər, ortada və çox nəticəsi olanlar da gedir. Bəzən 600 balı keçən abituriyentlər belə Türkiyə Dövlət Universitetlərinə, daha prestijli universitetlərə gedə bilir. Bizim də məqsədimiz marifləndirmə xarakteri daşıyır. Yəni, biz sadəcə valideynlərə bildiririk ki, bir çox ölkələrdə, Türkiyədən başqa Rusiya, Ukrayna, Avropa ölkələrində belə atestatdan, yəni buraxılış imtihanı nəticəsinə görə və yaxud da atestatı varsa, o nəticə ortalama balına görə universitetlər qəbul edir. Qəbul asandır, amma oxumaq təbii ki, hər kəsin özündən asılıdır. Elə ola bilər ki, burada orta bab nəticə göstərib 200, 300, 400 bal. Bu abituriyentlər xaricdə rahatlıqla oxuya bilərlər. Çünki burada hazırlaşdığı ixtisasdan və yaxud da birinci qrupa hazırlaşıbsa, deyək ki, fizika, kimyası zəifdir, ona görə uğur qazana bilməyib. Bəlkə bu humanitar sahəyə yönəlsə, daha uğurlu nəticə göstərə bilər. Çünki Türkiyədə qrup söhbəti yoxdur. Türkiyə dövlət universitetləri və özəl universitetlər qəbul etdiyi tələbələri qrupuna görə yox, öz istəyinə görə qəbul edir. Deyək ki, siz burada birinci qrupa hazırlaşıb, o asanlıqla gedib orada hüquq, dövlət idarəçiliyi, iqtisadiyyat bölümləri seçə bilər. Və bunun üçün də bizim əsas valideynlərimizə bildirdiyimiz istiqamət odur ki, bir abituriyent riyaziyyatdan uğursuz ola bilər. Ona görə onun arxasizə getmək yox, bir başqa istiqamətə yönətmək daha faydalı olar. Sözünüzə qüvvət, mən elə bir uşaq tanıyıram ki, riyaziyyatdan zəifdir, amma fizikadan bu uşaq, yəni dahidir də haradasa, halbuki ikisi də bir-birindən uzlaşandı. Kimiya ilə bəli, kimiya fizikada çox güclüdür bu uşaq və bizdə təəssüf ki, bəzən o ixtisas seçimləri çox belə çərçivədə də onu çox düzgün vurğuladınız. Biz qeyd edirik ki, təbii ki, birinci qrupa hazırlaşanların mən deyərdim ki, 30%-ə bəlkə də daha çoxu, yəni birinci qrupda ixtisas çoxluğuna görə oranı seçir, onun savadına görə deyil. O riyaziyyatdan da, fizikadan da, kimiyadan da kifayət qədər zəifdir. Sadəcə baxır ki, birinci qrupda 150 balla da qəbul olmaq olur, 200 balla da ixtisaslara qəbul olmaq olur. Ona görə məcburi birinci qrupa yönəlir və bu da yanlış seçim olur, gedir zəif nəticə göstərir və
abituriyent kəsilir. Və bunun üçün yenə də qeyd edirəm. Bəzən bizə valideynlər müraciət edir ki, mənim uşağım birinci qrupa hazırlaşıb da, yəni o bu istiqamətdə istəyir. Deyirəm, o istəyir, yoxsa siz istəyirsiniz. Yəni o zaten istədiyiniz şəkildə nəticə əldə edə bilməyib. Ona görə bəlkə başqa bir ixtisasa yönəldək. Onlar belə deyək də şübhə ilə yanaşırlar ki, ola bilərmi ki, yəni başqa ixtisasa yönəldək bu, amma burada birinci qrupa hazırlaşıb. Mən yenə də sizin sualınıza da qeyd edim ki, Türkiyədə dövlət və özəl universitetləri burada olan ixtisaslar nədirsə, bütün ixtisaslar tibb, hüquq, beynəlxalq münasibətlər, iqtisadiyyat, biznesin idarə edilməsi, turizm, marketing və digər ixtisaslar, psixologiya, sosiologiya və bu kimi Azərbaycanda olan bütün ixtisaslara qəbul ola bilərlər. Salim bəy, imtahan nəticəsi və attestatla qəbul. Bax, bu məsələ istəyərdim toxunaq. Çünki bir çox valideyn tərəddüd edir və mən çox vaxt qonaqlara bu sualı verirəm. Çünki daim verilən suallardandır. Və universitetlər Azərbaycanda tanınırmı? Ay, uşaq gedəcək, attestatla birdən daxil oldu, diplom aldı və salam gəldi, burada tanınmadı. Bax, bu riskləri də düşünürlər. Bizim əsas problemimiz də ondadır. Çünki valideynlərin əksəriyyəti attestatla təhsilə çox önəm vermir. Bildirir ki, yox, attestatla geçsə birdən tanınmaz. Yəni, mən arxayınlıq olsun deyə, əmin olsunlar deyə bildirirəm ki, burada heç bir fərq yoxdur. Türkiyədə qəbul iki mərhələdə keçir. Bir imtihandan, bir də imtihansız. İmtihan mərhələsi aprel, may, iyun aylarında olur. İmtihanda iştirak edənlər gedir ixtisaslarını seçir. Boş qalan yerlərə iyul, avqust aylarında imtihansız qəbul başlayır. Yəni, attestat ortalaması kifayət olanlar həmin ixtisaslara qəbul ola bilər və gedib onlar bir yerdə oxuyurlar. Necə ki, Azərbaycanda ödənişli və ödənişsiz təhsil alanlar bir yerdə oxuyur. Məsələn, bir abituriyent 250 bal toplayıb, ödənişliyə qəbul olub. Bir abituriyent də, deyək ki, kompüter mühəndisliyinə 600 bal yığıb, ödənişsiz qəbul olub. Bunlar ikisi də bir yerdə oxuyur. Bizdə də, məsələn, bizim dövrümüzdə də elə idi və indi də elədir. Burada demək olmaz ki, bu ödənişsiz qəbul olub, ödənişli qəbul olub, bunun diplomu tanınacaq, tanınmayacaq. Türkiyədə də elədir. İmtihanla gedən də, imtihansız gedən də bir yerdə oxuyur və bütün dövlət universitetləri, Türkiyədə olan yerləşən dövlət universitetləri Azərbaycanda tanınır, əskərlikdə möhlət hüququ verir. Aha, bəli, o sualı artıq siz cavab verdiniz. Bəli, qəbul olan kimi qeydiyyatdan keçir, illik təhsil haqqının yarısını ödəyir və onun sənədi verir. Çünki bəzi valideynləri qorxuzurlar. A, bilirsiniz, siz filan tədris mərkəzinə getməyin. Oğlunuz qalacaq belə, deməli, alınmayacaq sizdən möhlət məsələsi. Digərinə gedin. Yəni, bəzən belə sözlər də olur və avtomatik olaraq. Bilirsiniz, necədir? Bəzən olur. Bəzən, məsələn, necə ki, adi bina satan şirkətlər belə bir evi 3 nəfərə sata bilirsə, bəzi şirkətlərdə də bu problemlər təəssüf ki, yaşayırıq. Necə yaşayırıq buna? Valideyn bilmir, məlumatı yoxdur. Aha. Bu valideyn, valideyndən daha çox gəlir əldə eləsin deyə onun övladını başqa universitetə, biraz uzqar universitetlərə, ixtisaslara yönəldirlər. Amma bizdə belə deyil. Bizdə, məsələn, biz deyirik ki, sənin övladın bu ixtisasda oxuya bilməz. Bizə hədər yerə xidmət haqqı ödəmə. Əgər istəyirsənsə, oxusun bu ixtisaslarda və bu universitetlərə, oxusa daha yaxşı uğur əldə eləyə bilər. Əgər bunun bazası zəifdirsə, gedib İstanbul, İzmir, Ankarada oxumağın bir mənası yoxdur. Çünki orada o diplom ala bilməz. Oxuya bilməz. Orada nə qədər o tapşırıq, qohumbazlıq yeri bazda da keçmir. Valideyn olaraq, yəni son anda yenə də övladlarına güvən sonsuzdur. Yox, mənim övladım oxuyacaq deyirlər, amma təəssüf ki, bu belə olmur. Biz nə qədər də rahat formada qəbul əldə eləyiriksə, onu düşünmək lazımdır ki, oxumaq bir o qədər çətin olur. Amma burada biz fikir veririk ki, Samim bəy, yəni böyük bir şəhərciydi faktiki bir universitetin, ali tədris ocağının ərazisi. Bəli, Bufet demişkən indi doldu. Yəni bu belə bufetləri var, yəni yeməyi də orada özə tələbə kartı ilə də istərdim. Bax, bu haqda da, bax, uşaqların, valideynlər üçün də məlumat olsun. Türkiyədə ümumiyyətlə universitet kampüsləri deyirlər. Yəni, universitetin ərazisi genişdir. Bəlkə də 2 hektar, 3 hektar, 5 hektar olan əraziləri olan universitetlər var. Biz bir fakültədən digər fakültəyə getmək üçün bəzən onun içərisində belə tələbələr velosipedlə və yaxud da skuterlə istifadə edirlər. Mini qəsəbədir. Bəli, yəni ki, ərazi olaraq genişdir. Tələbələr üçün geniş imkanlar yaradılır. Laboratoriya sahəsində, kompüter sahəsində, siz qeyd etdiyiniz kimi bufet sahəsində ayrıca bir 2000 nəfərlik onların bufeti var. Yəni 2000 nəfərlik laboratoriyası var. Bəzi universitetlər var ki, 1000-dən çox orada kompüter avadanlığı mövcuddur ki, eyni zamanda 1000
nəfər orada tədris keçə bilər. Yəni bütün bunlar universitetlərin həm reytingini, həm yerləşmə məkanına görə dəyişir. Bəzi şəhərlər var ki, düzdür, oranın əhalisi 30 min, 50 mindir. Universitet də ona görədir. Amma məsələn, bəzi universitetlər var, 1 milyon, 2 milyon əhalisi var həmin şəhərin. Oranın universiteti də genişdir. Çünki orada Türkiyəli tələbələr, Avropa, Asiya və hər yerdən tələbələr gəlir. Böyük şəhər olduğu üçün də daha çox tələbat olur. Sami bəy, icazənizlə mən məmnuniyyətlə bir elan istəyirəm, bəli, səsləndirim. Əziz dostlar, hörmətli valideynlər, Türkiyə Dövlət Universitetlərində imtahansız qəbul olmaq istəyirsinizsə, nömrə 1 tədris mərkəzinə müraciət edə bilərsiniz. Nömrə 1 tədris mərkəzim qəbul, qeydiyyat, yerləşdirmə, yataqxana işlərində sizə kömək edəcək və daim yanınızda olacaq. 15 iyul tarixinə qədər, yəni hələ 15 iyul, dostlar, yəni növbəti ayın 15-nə qədər müraciət edənlər ödənişsiz konsultasiya və güzəş kampaniyasına yararlana biləcək tələsin və 055-203-51-12 nömrəsinə siz yazaraq WhatsApp-la da müraciət edə bilərsiniz günün istənilən vaxtında ətraflı məlumat əldə edə biləcəksiniz. Sami müəllim, bax burada yataqxana məsələsi var, yemək xərcləri haqqında da mən istəyərdim. Necə dəyişilir? Valideynlər məsələn o deyir, ayağımızı yorğanımıza görə uzatmalıyıq da. Hansı məsləhətlər verirsiniz valideynlərə? Hansı sualları verirsiniz ki, müəyyənləşdirəsiniz ki, sonra çətinlik çəkməsin ailənin özü də? Ona görə də konsultasiyaları ödənişsiz eləyirik. İstər onlayn şəkildə, telefon vasitəsilə, görüntülü, rayonda da gələ bilmir. İstərsə də ofisimizə yaxınlaşıb məlumatları ala bilər. Biz ilkin öncə valideynin maddi durumunu önəm veririk. Yəni sizin maddi durumunuz necədir, aylıq övladınıza nə qədər pul göndərə bilərsiniz və bunları bildikdən sonra universitet və digər dövlət yataqxanası, özəl yataqxanası və yaxud da kirayə evləri təklif edirik ki, yəni siz belə olsa daha uyğun olar, bu sizə daha sərf eləyər. Nəinki, məsələn, valideyn baxırıq ki, deyir ki, mən məsələn aylıq 300 manat övladıma göndərə bilərəm. Amma bu İstanbulu seçmək, İzmiri seçmək olmaz bu durumdan. Və o zaman artıq məsləhətlərinizi verirsiniz. Təbii ki, məsləhət verir ki, o böyük şəhərlərdə elə yataqxana xərcləri kifayət qədərdir. Yemək xərcləri və digər xərclər kifayət qədər olur. Və bunu təbii ki, dünya görüşü olan valideynlərimiz, şagirdlərimiz çox yaxşı bilirlər, araşdırırlar. Bu günləri internetlə bütün dünyaya çıxışımız var. İstənilən Türkiyə şəhərində kira xərcləri, yataqxana xərclərini öyrənmək kimi elimizdə böyük bir potensial var. Ona görə biz onların hamısını maddi durumuna görə universitet, ixtisas və yataqxana seçimlərini köməkliyə edirik. Sami müəllim, bax, mənim tez-tez soruşurlar bu proqrama aparıcılıq edəndə və hətta səhər tezdə mən xəbər ertəsi proqramını aparanda xəbər ertəsi proqramının qaynar xəttinə də suallar ünvanlayırlar ki, və o suallardan birini mən sizə istəyirəm verim. Bir çox valideyn düşünür ki, yəni burada ola bilsin ki, hər hansı bir keçid balı blok imtahanlarında, yəni yetərincə deyil burada məsələn tibbə daxil olmağa, hüquqa, sonra bugün stomatologiya inkişaf eləyib, ağzımızda diş var ikən dostlar, bu həmişə belə deyil də. Bəli, lazım olan vəzifələrdən, peşələrdən biri olacaq. Yüksək, atestatın yüksək belə də göstəricilə, o qiymətlərlə nə dərəcədə bugün də realdır Türkiyədə məhz bu ixtisaslara yönəlmək? Belə deyək də, Türkiyə ümumiyyətlə təhsil nazirliyi olaraq, elə Azərbaycanda da bu belədir, Türkiyədə buna daha çox önəm verilir. Yəni, bir şagirdin, abituriyentin atestatı hamısı 5-dirsə, bunların üzərində o 100 bal kimi dəyərləndirilir. Deyək ki, 100 üzərindən 100-dür, də hamısı 5-dir. Buna görə ixtisas seçimlərində o şagirdlərə üstünlük verirlər. Deyək ki, 1-4-ü var, 2-4-ü var, 5-4-ü var. Bunların, yəni 5-in daha çox olmağı onlar üçün ixtisas seçimini daha da yüksəldir. Bu, həmin abituriyentlər, tibb, hüquq, beynəlxalq münasibətlər, diş həkimliyi, fizioterapiya kimi böyük, yəni belə deyək də, yüksək ballı ixtisasları belə seçə bilirlər. Və bunun üçün təbii ki, düzgün yenə də universitet, düzgün ixtisas və ortalama nəticəsi düzgün olmalıdır, düzgün seçilməlidir ki, qəbul, belə deyək də, olunsun, rədd yəni, gəlməsin. Bunun üçün universitetlər düzgün seçilməlidir və biz onlara bildiririk ki, sizin ortalamanızla bu ixtisaslara qəbul olmaq mümkündür. Amma yenə də yanında 4-5 ixtisas seçirik. Tibdən başqa diş həkimliyi, fizioterapiya və tibb bölümünü istəyənlər üçün də məsələn. Amma bəzən humanitar bölümünü istəyənlər, biz seçirik hüquq, beynəlxalq münasibətlər, bəli, dövlət idarəçiliyi. Beynəlxalq hüquq. Bəli, beynəlxalq münasibətlərin içində gedir. Hı. O, belə deyək. Bəli.
ve bir çox humanitar ixtisaslar, eyni zamanda iqtisadiyyat bölümleri, turizm bölümleri hamısı yəni seçə bilərik. Biz orada yenə qeyd etdik. IT mütəxəssisləri, bütün onlar hamısı yəni biliyə sadəcə görə. Sadəcə belə deyək də, elə aha. Biz bəzən şagird gəlir, abituriyent deyir ki, deyirəm ixtisas nə istəyirsən, deyir kompüter mühəndisliyi, deyirəm sonra nə istəyirsən, turizm. Yəni bunlar bir-birinə əks istiqamətlərdir də. Ya mühəndislik bölümünün sahəsinə getməlisən, ya da iqtisadiyyat bölümündə. Yəni bunlar necə ki Azərbaycanda elədir. Mühəndis turizmi hələ yoxdur. Bəli, yəni əgər mənim mühəndisliyə həvəsim varsa, ya kompüter mühəndisi olaram, ya elektrik, elektronik, ya makina mühəndisliyi, bu kimi bölümləri seçə bilərəm. Amma ayrı-ayrı bölümlər o deməkdir ki, yəni hara olur olsun məsələsidir. Biz də onları təbii ki düzgün yönəltmək üçün onlara əlavə suallarımız olur və əsasında o potensialını üzə çıxarırıq. Yəni qeyd etdiyiniz kimi çox yer və müraciət edə bilərlər, amma əsas məsələ valideynin istəyinə uyğun və yaxud da bizim qeyd etdiklərimizə uyğun valideynin maraqları nəzərə alınmalıdır. Şagirdin maraqları nəzərə alınmalıdır. Yox, sən burada oxuya bilməzsən deyib geri çevirmək yox. Əksinə onu oxuya biləcəkləri ixtisasları ona göstərmək lazımdır. Əziz valideynlər, Türkiyə Dövlət Universitetlərində imtahansız qəbul olmaq istəyirsinizsə, övladınız istəyirsinizsə, orada daxil olsun, nömrə 1 tədris mərkəzinə müraciət edin. Lazım olan sənədlər, atestat və ya arayış, qiymət, cədvəli, şəxsiyyət vəsiqəsi və foto, şəkil. Əlavə məlumat əldə etmək istəyirsinizsə, əzizləyicilər, mən də deyə bilərəm nömrəni, ekranda da sizin daha hazırda görürsünüz. 055-203-51-52. Sami müəllim, bu atestatlı və ya arayış, qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və ya şəkil, bunlar yetərlidir mi? Bəli, Türkiyə dövlət universitetində. İndi hələ atestatların çoxu verilməyib belə məktəblərdə. Arayış alırlar ki, məktəbi bitirib. Və ya arayış. Bəli, arayış. Atestatı olanlar da keçən ilin məzunlarıdırsa, onların atestatına müraciət edirlər. Arayış və yaxud da atestat, transkript 9-10-11 qiymət cədvəlidir. O da məktəbdən alınır. Şəkil və şəxsiyyət vəsiqəsi. Bu 4 sənəd Türkiyə Dövlət Universitetinin istənilən dövlət universitetinə qəbul olmaq üçün kifayət. Sami müəllim, biz ixtisas və universitet seçimləri haqqında biz danışdıq bu barədə, amma Türkiyədə tək bakalavriat yox, magistratura və doktoranturanı da oxumaq istəyənlər var. Bax, onlar üçün hansı imkanlar var? İstərdim bu haqqda. Hal-hazırda Azərbaycanda da magistr imtahanları yekunlaşır və artıq ixtisas seçimləri ərəfəsidir. Və Türkiyədə bakalavr bitirib, Azərbaycanda magistra qəbul ola bilməyənlər Türkiyədə diplom ortalaması ilə asanlıqla bir çox universitetlərdə öz ixtisasına görə qəbul ola bilərlər və yaxud da MBA təhsili ala bilərlər. MBA Türkiyədə türkcə və ingiliscə seçə bilirlər. Yəni, rahatlıqla həm İstanbulun özündə, MBA həm də bölgələrdə. Biznesin idarə edilməsi həm türkcə, həm də ingiliscə qəbul ola bilərlər. Və bunun üçün bizə yenə də müraciət edirlər. Burada da artıq bizə diplom və yaxud da arayış, transkript, yəni 4 ilin qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və şəkil. Bu sənədlərlə bəli, biz onların ixtisasına uyğun universitetlərə müraciət edib 15-20 gün ərzində də qəbul ala bilirik. Yəni, bu şəxslərin, yəni hətta bizim abituriyentlərin ilk müraciətindən və son belə də yerləşdirilməsi bütün hamısına qədər nömrə 1 tədris mərkəzi köməkdir. Bəli, universitet qeydiyyatları, ondan sonra oturum izninin alınması, sığorta xərclərinin qarşılanması, bütün bunların hamısına dəstək oluruq, kömək oluruq və istiqamət veririk. Belə deyək, həmin tələbə, artıq tələbə adını qazanıb, həmin tələbə bir dənə qeyd olunan tarixdə gedib, dərslər oturub dərsini oxuması lazım. Ona qalır ancaq bəli, dərslərə qiyabı yox, qayıb çarəsi olmasın və oxusun. Bəli, oxusun. Bəli. Belə əziz tamaşaçılar, minnətdaram sizə Sami müəllim. Sağ olun. Təşəkkür edirəm. Əziz hörmətli izləyicilər, nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsənov bizimlə burada həm söhbət oldu və bir çox ümidvaram ki, suallarınıza da cavabı verdi. Seçim sizlikdir dostlar, nömrə 1 tədris mərkəzi və kiçik fasilədən sonra yenidən buradayıq. Hər vaxtınız xeyirli olsun. Və bizim abituriyentlərə də zehin açılığı və yolları da açıq olsun. Siz bilsəz, Qafqazdan dünya tarixində dostlar həm təhsil sahəsində, həm elm sahəsində, həm hərb sahəsində nə qədər dahi insanlar çıxıb. Və bu günlərim Qafqaz vasitəsilə də uşaqlarımız bax gələcəkdə tarixə adlarını yazdırmaq üçün də kim bilir, bəlkə elə uşaqlardan biri, valideynlərindən biri ekran qarşısındadır. Qafqaz Təhsil Mərkəzi vasitəsilə ali savada yələnə bilər. Xüsusilə də Türkiyədə dostlar, gəlin açıq deyək ki, bu günlərim əksəriyyətimiz nəyə görə? Çünki qardaş
qardaşa öz övladını daha tez etibar və canla başla etibar eləyə bilər. Ona görə də bir çoxumuz, mən özüm də açığındayım, mən övladım Rus bölməsindədir, amma mən bütün bunlara baxmayaraq, özüm də bugün düşünürəm ki, bəlkə Türkiyədə, çünki oranın Avropa sistemi var, təhsil sistemi və bugün Türk Cumhuriyyəti 100 illiyi ilində dik ayaqda, bərk ayaqda dayanmasında məhz o övladlara aşılanan vaxtı ilə ali savad imkanlarıdır. Və belə bir imkanı Azərbaycanlı balalarımız üçün, bizim hər birimiz üçün əlbəttə ki, yaradır. Qafqaz Təhsil Mərkəzi vasitəsilə öz övladınızı da Türkiyəyə ali tədrisə göndərə bilərsiniz. Nigar xanım Qafqaz Təhsil Mərkəzinin direktoru studiyamızdadır, rəhbəri və eyni zamanda da biz burada Uğur bəy görürük. Uğur Aygün Karamanoğlu, Məhməd bəy Dövlət Universiteti beynəlxalq tələbələr üzrə bəli əlaqələndiricidir, yəni koordinatordur. Xoş gördük. Nasılsınız? Təşəkkür edirəm, sağ olun. Siz nasılsınız? Ben de iyiyim, teşekkür ederim. Bəli. Əziz izləyici və Nigar xanım, ilk sualım sizə olacaq və mən bilirəm ki, tədris mərkəziniz haqqında. Çünki hər dəfə bizim tamaşaçılar dəyişirlər. Evet. Bir çoxları artıq müraciət edirlər və indi yeni tamaşaçılar var ekran qarşısında və Türkiyə universitetlərinə qeydiyyatların başlaması ilə bağlı istəyirəm məlumat verəsiniz və nə vaxta qədər müraciət eləsinlər ki, o sonra tələsəndə təndirə düşməyədə necə deyərlər? Bəli, tamamdır. Hoş gördük Aytən xanım sizi və izləyicilərimizi. Qafqaz Təhsil Mərkəzi haqqında qısaca bu şəkildə məlumat verim ki, uzun müddətli Türkiyə universitetləri ilə Avropa universitetləri ilə beynəlxalq arenada öz sözünü demiş bir mərkəzdir. Biz sadəcə 40-50 tələbə deyil, minlərcə tələbələrlə, böyük kütlələrlə işləyən bir mərkəzi. Bizim qayəmiz, bizim xidmətimiz xaricdə təhsil almaq istəyən, ali müəssisələrdə təhsil almaq istəyən həm bakalavr, həm magistr pilləsi üzrə, həm əyani, həm qiyabi təhsil forması üzrə xidmətlər göstərir, qəbullar həyata keçirdi. Qəbullardan başqa bizim davam edən xidmətlərimiz var, hansı ki qarşılama, yerləşdirilmə və təhsil müddətincə əlaqə, nəzarət, hansı ki təqaüd proqramları lazım olur, hansı ki bir növbəti pilləyə daxil olmaq istəyən tələbələrimiz olur. Hətta bunu da buradan qeyd edim ki, biz doktorantura üzrə də qəbullar həyata keçirdirik. Aha. Və hal-hazırda belə doktorantura üzrə bizə müraciət edən və qəbullarını artıq əldə etmiş tələbələrimiz var. Bundan əlavə olaraq qeydiyyat tarixləri barədə məlumat verdiniz. Mən keçən ötən efirlərdə də qeyd edirəm ki, hər universitetin özünün qeydiyyat tarixi var. Bu çox individualdır. Ancaq ümumi toplasaq deyə bilərəm ki, aprel ayından başlayaraq sistem artıq sentyabr ayına qədər davam edir. Ancaq burada mən hal-hazırda apreldə 50 universitet təklif edə bilirəmsə, iyun ayında 30 universitet, iyul ayında 20 və seçim ixtisas azalmağa başlayır. Buna görə də daha çox seçim etmək istəyənlər, daha çox şaxəli düşünmək istəyənlər, ətraflı düşünmək istəyənlər ən tez zamanda ən azından konsultasiyaya, əlaqəyə keçmələrini məsləhət görürəm bir mütəxəssis kimi. Uğur bəy, mən bildiyimə görə sizin təmsil etdiyiniz Karamanoğlu Məhəmməd bəy Universitetində evet. Bugünkü kifayət qədər nəinki Azərbaycanın, o cümlədən Türk dövlətlərindən, eyni zamanda əziz dostlar Rusiyadan, Şərqi Avropa ölkələrindən, yaxın Şərq ölkələrindən də nə qədər beynəlmi belə deyə də tələbə bugün təhsil alır. İstəyirəm bu universitet haqqında bu günlərin, bax bu il abituriyent olanlar, seçim qarşısında olanlar üçün məlumat verəsiniz. Sonra kampuslarınız nə qədər var? Nə qədər yer var? Hansı fakültələr, hansı seçimlər var bugünlər? Evet. Teşekkür ederim öncelikle. Karamanoğlu Mehmet Bey Üniversitesi 2007 yılında kurulan aslında yeni bir üniversite. 16. Değil, yaşımızı işte. Kutluyoruz. Ama yeni bir üniversite olmamıza rağmen hızlı bir şekilde fiziki ve akademik gelişimimizi tamamladık. 16 senenin sonunda şu anda 11 tane fakültemiz var, 3 tane yüksekokulumuz, 6 tane meslek yüksekokulumuz ve lisansüstü eğitim verebilecek 3 tane enstitümüz var. Kampüsümüz Karaman'da merkezi bir konumda Yunus Emre Yerleşkesi adı altında faaliyet veriyor ve 1 milyon metrekareden fazla bir kampüs alanımız var. Yani bir şehir denebilecek seviyede bir... Bəli. Evet. Bəli, biz hal-hazırda kadrları görürüz, elə mi? Evet. Bu sizin üniversitesi. Bizim kampüsümüz, evet. Kampusunuzda və fakültələr, məsələn, uşaqlar əsasən hansı ixtisaslar üzrə təhsil ala bilərlər eğitim? Üniversitemizdə Edebiyat Fakültesi, Eğitim Fakültesi, İqtisadi və İdari Bilimlər Fakültesi, İslami İlimlər Fakültesi, Fen Fakültesi, Mühendislik Fakültesi, Sağlık Fakültesi, Spor Fakültesi, Tıp Fakültesi, Diş Fakültesi. Demiyorlar ki her şey var. Her şey var. Yabancı Dilleri Yüksekokulu, Uygulamalı Bilimler Yüksekokulu adı altında ve bunların altında 100'e yakın farklı programımız var.
Burada hem Türk öğrencilerimiz hem de yabancı öğrencilerimiz eğitim alabilirler. Nigar xanım, mən biləm ki, məhz Uğur bəy, Qaraman Mehmet bəy Universitetini doğrudan da xüsusilə son illər ərzində də Azərbaycandan kifayət qədər, gəlin açıq deyək, oğlanlar daha çox gəlirlər ora, gəlin belə deyək, amma qızlarımız da var ki, istəyirlər sakit balaca bir şəhərdə, bir rahat mühitdə, heç kəs mane olmasın, o megapolislərdə bilmirsən, sabah uşaq kimə rast gələ bilər, yəni bu Bakıda da heç kəs bundan deməli sığortalanmayıb. Məhz bu haqda istəyərdim ki, bax nəyə görə, gəlin elə öz tələbələrimizdən daşıq. Niyə görə azərbaycanlı tələbələr daha çox məhz bu universitetə də üstünlük verirlər? Dediyiniz gibi aslında çok fazla üniversite var Türkiye'de ama Karaman bunlardan biraz ayrışıyor. Çünkü sakin bir şehir, diğerlerine göre hem yaşam maliyetleri de çok uygun. Ve bizim şehrimiz yabancılara özellikle Türk dünyasından gelen Azeri vatandaşlarımıza, Azeri öğrencilerimize çok büyük bir sevgi gösteriyorlar. Ellerinden gelen yardımı gösteriyorlar. 4-5 senede aşkındır Azeri öğrencilerimizi üniversitemizde misafir ediyoruz. Çok da mutluyuz onların hem akademik hem de sosyal davranışlarından. Daha fazlalarını dediğiniz gibi sadece erkek öğrencilerimiz değil, kız öğrencilerimizle üniversitemizde misafir etmek isteriz, eğitim vermek isteriz. Hem yurt imkanları hem de yaşam standartları diğer şehirlere göre çok daha uygun olduğu için Karamanoğlu Mehmet Bey Üniversitesi'ni tercih edebilirsiniz gönül rahatlığıyla. Ve hatta ben qeyd etmək istəyirəm ki dostlar, Karaman şehri bu Türkiye'nin tarixidir. Evet. 1000-ci illərdən bəri dostlar, Səlcuqlu dövlətindən bəli Romalılar nə qədər bu şəhər uğrunda mübarizə aparıblar və oranın hər bir qarış torpağı tarixdir, Türkün tarixidir dostlar və bu günlərim elə insanlar orada kökənli Karamanın, vaxtilə Karamanoğulları da var idi, bəli böyük bir tarixdir və ora o Türkün o ab havasını, o bir nəfəsini, o tarixinin nəfəsini almağa ən az ona görə getməyə dəyər. Nigar xanım, Uğur bəy, sizə suallarım çoxdur. Burada çox suallar yazmışam. Tabii, yəni, tabii, tabii. Baxın, yəni dövlət statuslu Türkiyə Universitetinin tələbələr üzrə koordinatorudur dostlar Uğur bəy. Mən bunu qeyd etmək istəyirəm. Bəli, Karaman Mehmet bəy dövlət universitetidir. Və deməli, canlı efirdə birbaşa bax sizə belə bir suala müraciət edirəm. Sizin universitetə atestatla Türk türkçəsində lise diploması. Lise diploması. Öylə evet, mi? Evet. Benim türkçə o qədər də çok iyi deyil amma ki başarıyorum. Güzel, gayet güzel. Güzel, güzel. Belə. Azərbaycanlı tələbələrin qəbulu evet, atestatla mümkündürmü? Çünki bəzən fakültələr var ki ora mütləq yüksək vəsait lazımdır. Aslında bizim önceliğimizde YÖS'tü, sınavla öğrenci almak. Ama tabii ki diploma notuyla yani sizin atestatınızla da başvuruları kabul edip onunla da öğrenci kayıtları yapabiliyoruz. Və mən bildiyimə görə özdə universitetdə xüsusilə düzdür. Bütün tələbələrə eyni doğma münasibət bəslənir, amma Azərbaycandan olan Nigar xanım tələbələrə xüsusi bir hardasa bir doğmalıq rəğbət də var hətta müəllimlər tərəfindən. Və mən özüm də istərdim, siz də açıqlama verəsiniz ki, nəyə görə bəs valideynlər məhz bu universiteti seçməlidirlər? Siz özünüz də Türkiyədə təhsil almışsınız, ali təhsil. Türkiyədə təhsil almışam, Ankara şəhərində bununla bərabər digər şəhərləri də ziyarət etmişəm tələbəlik müddətincə. Karaman niyə seçilmədi? Coğrafi mövqeyi Antalya'ya yaxın, Konya şəhərinə olduqca yaxın yerdə yerləşir. Uğur bəyin də qeyd etdiyi kimi münasib büdcəli, yəni həm yataqxanaları, həm yaşam xərcləri olsun. Məsələn, orada staj imkanları böyük şəhərlərə yaxın olduğu üçün iş imkanları da daha yüksəkdir. Buna görə də valideynlər seçir. Həm də dediyiniz kimi tarixi mənada çox anlamlı, çox önəmli bir özəylərindən biridir. Önəmli bir şəhərdir. Hər zamanda bunu qeyd edirik ki, olduqca təhlükəsiz, olduqca sakit. Yəni bir tələbənin dərslərinə, universitetinə, ali təhsilinə fokuslana bilməsi üçün uyğun bir mühitdir. Böyük şəhərlərə də yaxın. Məsələn, bunu da qeyd edə bilərəm ki, əsasən valideynlər soruşur ki, Bakıdan biz ora necə gedəcək, necə gələcək, ulaşım bəli, məsələsi. Bəli. Məsələn, birbaşa Antalya'ya uçuş havalimanından və Antalya'dan da bir saatlik məsafə ilə Karaman şəhərinə artıq yəni uzun yollar lazım olmur. Bu da çox önəmlidir. Çünki 4 il müddətincə valideyn narahatdır ki, mənim övladım necə gəlib, necə gedəcək, biz o yolları necə həll edəcəyik deyə suallar da gəlir. Bəzi valideynlər var dostlar, mən sizə açığını deyim ki, məhz
Karamanoğlu Mehmet Bey Dövlət Universitetində orada deməli təhsil alırlar və artıq 3-cü kursdadırlardı səhv eləmirəmsə. Deyirlər yayda uşaqlara buradan bilet al, get və sair deyir. Gedirlər elə qəşədir Antalya'da 1-2 saatlik yoldur deyir. İstirahat edib qayıdırlar sonra yerlərinə. Yəni bu özü də hardasa o tədris ilinin o yorğunluğunu atmaq üçün də çox gözəl bir şansdır. Nigar xanım, necə müraciət eləsinlər? Nə ilə müraciət eləsinlər sizə? Nə vaxta qədər xüsusilə də yerlər də dolur? Bəli, bəli. Hətta buradan qeyd eləmək istəyirəm ki, sabah, yəni 23 iyunda bizdə Azərbaycan Pedaqoji Universitetində bizim Uğur bəyin Karamanoğlu Mehmet bəy universitetinin yəni YÖS imtahanı keçiriləcək və orada gəlib bizə müraciət edə bilərlər əlaqə nömrələrimizdən Instagram adresimizə daxil olaraq YÖS imtahanında qeydiyyatdan keçə bilərlər. Sabah keçirən o YÖS imtahanında qeydiyyatdan keçərək lazımi nəticə ilə də YÖS-lə birbaşa da müraciət edə bilərlər. Uğur bəyin də qeyd etdiyi kimi attestatla müraciət olduğu kimi YÖS-lə də qəbul həyata keçirilir və YÖS-lə də kontenjanlar olduqca hal-hazırda limitlidir. Ona görə də qeydiyyatdan keçmələri, biz amma bunu da qeyd edək ki, avqust ayında yenə bizim Karamanoğlu Mehmet Bey Universiteti qonağımız olacaq və o zamanda tömər türk dili imtahanları təşkil edəcək və daha sonra ola bilsin bir növbəti YÖS imtahanı təşkil etdi. Yəni bizim əlaqələrimiz olduqca sıxdır və bizim məzunlarımız olacaq o universitetdən, 3-cü kurs, 2-ci kurs tələbələrimiz var, Azərbaycanlı tələbələrimiz və geri dönüşlər də çox yaxşıdır. Hər biri məmnundur. Yəni universitetin ortamından da çox məmnundur. Həm hocalardan, həm kampüsdən. Qeydiyyatdan keçmək üçün isə lazımi sənədlərə hər zaman xırdalayıram. Bir daha deyirəm, 11 illik attestat, yoxdursa 11-ci sinifdə oxuduqlarını dair arayış, 9-10-11-ci sinif qiymətlərini göstərən transkript qiymət cədvəli, 6 ədəd fotoşəkil və şəxsiyyət vəsiqəsi ilə müvəqqəti olaraq daha sonra xarici pasport mütləq lazımdır. Qeydiyyatdan keçə bilərlər. Hal-hazırda ekranda gördükləri əlaqə nömrəsi ilə əlaqə saxlayaraq məhz Karamanoğlu Mehmet Bey Universitetində mən təhsil almaq istəyirəm deyərək mütəxəssislərimizdən tam ətraflı məlumat ala bilərlər qeydiyyat barəsində. Siz dediniz sabah Azərbaycan Dövlət Pedaqoji Universitetində YÖS deməli sınaq keçirəcək. Amma bir sualım da var da. Çünki bu günlərim elə valideynlər var ki, bizə də o müraciət edirlər ki, YÖS-ün nəticələri lazımdır. O zaman başqa məsələn, hələ seçim qarşısında olanlar da var ki, YÖS imtahanında bu imtahanda iştirak edə bilərlər. Karamanoğlu Mehmet Bey Universitetinin qeydiyyatları mərhələ-mərhələ davam edir. Sentyabrın 15-nə qədər davam edəcək. Amma yenə də proqramın başında qeyd etdiyim kimi, hansı ixtisaslarda boşluqlar olacaq, onu biz öngörə bilmirik. Yəni yerləşməyə görə. Sentyabrın 15-nə qədər avqust ayında ola bilsin ki, bir daha YÖS imtahanı təşkil edildi. Sadəcə yəni istəyənlər sabah müraciət edib o imtahanda iştirak edə bilərlər. Bunun üçün də əlaqə nömrələrimizlə əlaqə saxlayıb sadəcə Karamanoğlu Mehmet Bey Universitetinin YÖS imtahanda sabah iştirak etmək üçün nə etməliyəm deməkləri kifayətdir. Bəli dostlar, bugün zəng eləyin ki, sabah artıq siz bu imtahana gedə biləsiniz. Və bundan başqa, Uğur bəy, bir çox valideyn əlbəttə ki, öz ayağını yorğana görə uzatmaq istəyir. Yəni, öz cibindəki puluna görə uşağına da istəyir, düzdür, ali təhsil, ali təhsildir. Amma baxın, bax Karamanda özündə bir aylıq təxminən yataqxana xərcləri, yemək xərcləri var, sonra nəqliyyat xərcləri var. Bütün bunlar belə orta, bu qiymətlər nə dərəcədə münasibdir? Baxdı da mütləq məlumat verin, çünki burada bu məsələ var. Evet. Az önce bahsettiğim gibi Karaman diğer şehirlerden ayrıştıran bir örnekte bu yaşam maliyetleri. Yani ortalama standart bir öğrenci aylık 2-3 bin TL'ye çok rahat bir şekilde hayatını idare ettirebilir. 200-300 manat. Yani 200-300 manatda dostlar, mən sizə deyim ki, o el arasında deyirlər, belə yox, bax, belə bəsdir. Bəli. Bəli. Yani, həm konaqlama ücretini, həm ulaşım ücretini, həm də yemək ücretlerini buralardan çox rahat qarşılayabilir. Bunun haricinde bizim üniversitemizin bu öğrenim ücretleri de diğer üniversitelere göre çok daha ulaşılabilirdir. Çünkü bizim amacımız hani devlet üniversitesi olarak bir para kazanmak değil, kaliteli eğitim verebilmek. Özellikle Azeri kardeşlerimizi bu konuda davet ediyoruz. Devletin belirlediği en düşük miktarlardan ki 4-5 bin TL civarlarında yani dönemlik ücretleri. 400-500 manattan başlıyor illik təhsil haqları. Aha, hətta belə. Bəli, bəli, evet. Onu qeyd edir. Ortalama olarak minimum, maksimum söylərsiniz hocam fakülteleri ortalama.
2-3 bin liradan başlar, 10-15 bin liraya kadar gider bölümüne göre. Haradasa 400-500 manattan başlayıb 1200-1500 manata kadar değişir fakültelerin illik bu arada təhsil haqları. Soruşurlar bəzən zəng edib aylıqdır mı? İllik təhsil haqqıdır bu. Və illik təhsil haqqını il ərzində 2 hissə ilə ödəyə bilirsiniz, əziz izləyicilər. Yəni sentyabr-oktyabr ayında yarısını ödəyirsiniz. Bu arada yəni deyirlər ki, biz ola bilər mi illik ilin başında tam ödəyək? Bu Türkiyə universitetlərinin ümumi qanunun qaydasıdır. Bəli. İl ərzində 2 hissə ilə ödənir təhsil haqları. Və yerlər də bilirlər məhduddur, amma ki elə valideynlər var ki, indi hal-hazırda deyirlər ki, biz indi gözləyirik imtahanın nəticələrini. Bəziləri var ki, sabah gələ bilərlər yox imtahanına. Amma elələr də var ki, istirahətdədirlər bu günləri. Və bəzən o çatdırmamaq məsələsi də var. Yəni daha bir şanslar olacaqmı Nigar xanım? İstərdim bu haqqda bir qısaca məlumat verəsiz. Məsələn, Aytən xanım çox səmimi söhbət eləyim. Zənglər gəlir, deyirlər ki, bəs uşaq çox az bal toplayıb birincidən, ikinciyə çox güvənmirik, amma yenə də gözləyirik. Bu zaman zaten deyirəm, bizim özümüzün sözümüz var, nəqdi qoyub nisiyanın arxasıca qaçmaq məsələsi, doğru dildə desək. Yəni bu çox görünür ki, orada çox faiz azdır ki, yüksək bal toplasın və s. Burada konkret artıq qəbul ala biləcəyiniz fakültetlər, ali təhsil, universitet, kollec deyil, texnikum deyil, ali təhsil səviyyəsində siz imtahansız şəkildə qəbul ola bilmə şansınız var və siz hələ də gözləyirsinizsə, bu artıq deməkdir ki, siz öz işinizi sabah həyəcana, sabah qorxuya və ya sabah alınmamazlığa doğru, qaranlığa doğru aparırsınız. Əgər bu dəqiqə siz ekran önündə izləyirsiniz və deyirsiniz ki, biz bilirik ki, alınmayacaq, bir il uzanacaq və yaxud da ikinci imtahandan nə olacağı kəstirə bilmirik, yəni görə bilmirik ki, bunun sonu hara gedəcək. Ən azından bir maraqlanın. Sizin burada şansınız var. Mühəndislik, hüquq, tibb sahəsində və bütün eğitim sahələrində, məsələn, qızlarımız üçün müəllimlik, xarici dillər, həkimlik, bütün bu sahələr üzrə müraciət edə bilərlər. Hansı ki, birbaşa imtahansız. Sadəcə nə lazımdır? Vaxtında qeydiyyat. Az əvvəl sadaladığım sadə sənədlərlə bərabər ofisə müraciət. Minnətdarıq sizə, Uğur bəy. Sizə də uğurlar arzulur ki, belə bir şansı yaradırsınız bizim azərbaycanlı balalar üçün, dostlar. Və mən bilirsiniz, tarixi yəqin humanitar fənləri bilənlər, həmişə biz Türkün tarixinə, Türkiyənin tarixinə baxanda, əzizləyicilər, Türkiyə Cumhuriyyəti daim və hətta Osmanlı İmperiyası zamanı belə Qafqazlara və Qafqazda yaşayan xalqlara çox böyük önəm verilib. Tək Azərbaycan türkləri, Oğuz türkləri, Ahıskalar, Məsətlilər deyil, dostlar. Eyni zamanda ləzgilərimiz var bizim, Çeçinlərimiz var, bu günlərim Avarlarımız var, Lazlarımız var, Yahudi bəli bizim nə qədər balalarımız var, abituriyentlər və onların hər biri üçün Türkiyə qucaq açır ali savada yerlənmək üçün. Çünki ali savad o uşağın gələcəkdə bir gün ana ata olmayacaq, amma o uşaq bərk ayaqda dayanmalıdır ki, bəzən təhsil haqqlarını biz eşində də deri yox, təhsil haqqı minlərlə manat olmalıdır deməli, xeyr. Bax, bu da Türkün bizim övladlarımıza dəstəyi və sabahların bütün bu regionun da xüsusilə tam dayanıqlı, yüksək səviyyəli, kaliteli mütəxəssisləri olması üçün diplomatiyada, iqtisadiyyatda, informasiya texnologiyalarında bax, budur imkan ki, o uşaqlara yaradılır bugün Türkiyə hökuməti tərəfindən. Minnətdaram sizə, Qafqaz Təhsil Mərkəzinin rəhbəri Nigar Məmmədli və eyni zamanda Uğur bəydi budur, dostlar. Uğur Aygün Qaramanoğlu Mehmet Bey Universitetinin Beynəlxalq Tələbələr üzrə koordinatoru. Kiçik fasilədən sonra yenidən buradayıq. Kanal dəyişməyin. Təhsilini və gələcəyini kimə itibar edəcəyinin axtarışındasan? Elə isə çox düşünmədən məni diqqətlə dinlə. Fəaliyyət göstərən İstanbul Qrup Xaricdə Təhsil Mərkəzi olaraq hər il yüzlərlə gəncə müxtəlif ölkələrdə ali təhsil almaq imkanı yaradırıq. Sadəcə atistatınızla, tam imtahansız, həyəcan, stres yaşamadan tələbə adını qazanmaq istəyirsinizsə, elə indicə müraciət edin. Rəsmi hüquqi müqavilə əsasında tam 2 gün içərisində sizə tələbə adını qazandırıq, hətta arzulanan hər bir ixtisas üzrə. Dediyim kimi, heç düşünmədən gələcəyinizi peşəkarlara həvalə edin.
Bəli, izləyicilər, seçim sizindir və seçiminiz İstanbul Qrup təhsil mərkəzi ola bilər və bu təhsil mərkəzinin aparıcı mütəxəssisi adı ilə böyüyüb, mən hətta deyə bilərdim, uşaqlar olanda da deyilə adı ilə böyüsün, doğrudan da özü də adı kimi Mehribandır, Mehribaqan buradadır, xoş gördüm Mehriban Nəsirova və mən burada bir gənci görürəm. Necəsən gənc? Sağ olun, yaxşıyam, siz necəsən? Bu gəncin adı şükür Allah, Rəsul Eyvazlı dostlar, İstanbul Qrup təhsil mərkəzinin xətirə bugün qardaş Türkiyədə ali savada yiyələnən, bəli, bizim tələbəmiz, bizim balamız Rəsul Eyvazlı. Və beləliklə, Mehriban xanım, İstanbul Qrup haqqında, bax, mən həmişə qeyd edirəm və bu ildə qeyd edirəm ki, 96 mindən çox bizim uşağımız 11-ci sinifi bitirdi. Və görün, minlərlə ailədə bu günlərim, hamı o tələbəli həyəcanını gözləyir. Və niyə məsələn, uşaqlarını xaricə göndərmək istəyənlər və yaxud indi az bal toplayanlar da var kifayət qədər. Niyə məhz sizin təhsil mərkəzini seçmədilər? Məlumat verin ətraflı. Aydın xanım, təşəkkür edirəm. Hər zamanki kimi xoş sözləriniz üçün də çox sağ olun. Bəli, nadir halda mən xoş sözlər deyirəm dostlarım, bəli. Təşəkkür edirəm. Əlbəttə ki, çünki doğrudan da pozitiv enerjiniz var, Mehriban xanım, mən bunu qeyd eləmək istəyirəm. Çox sağ olun. Bəli, bu il yüzlərlə gənc artıq abituriyent olur. Abituriyent hətta tələbə adını qazanmağa doğru irəliləyirlər. Hər kəsə, buradan bütün abituriyentlərə biz uğurlar arzu edirik. İnşallah istədikləri, belə deyək, qarşılarına qoyduqları məqsədə çatarlar. Tələbə adını hər biri qazanar. Qazana bilməyənlər üçün də təbii ki, bizlər varıq, gəlsinlər. Yenə də qazanacaqlar amma. Yenə də qazanacaqlar. İstədikləri hətta hər bir ixtisas üzrə köməkli göstərəcəyik. İstanbul Qrup, bəli, İstanbul Qrup artıq 11 ildən çoxdur ki, fəaliyyət göstərir. Tam rəsmi, hüquqi şəkildə fəaliyyət göstərən şirkətik. Gəlsinlər, müraciət etsinlər, rəsmi müqavilə əsasında qəbullarını istədikləri hər bir ixtisas üzrə həyata keçirdik. Əyani formada da siz az öncə də təqdim etdiyiniz kimi tələbəmizi gətirmişik. Sollarım çoxdur. Nə üçün? Çünki gəldikləri zaman çox sual verirlər ki, orada oxuyan kim var, biz bir əlaqə saxlasaq, bir nömrə versəniz, biz də düşündük ki... Verirsiniz nömrələr, Mehriban xanım? Əslində, nömrə vermirik, yəni belə bir... Qarşılıq, əlbəttə, bu kimsə mən oturmuşam, bəli, toyda, kimsə mən zəng eləyir ki, uşağın oradadır. Ancaq əyani şəkildə tələbələrimizi artıq gələndə gətiririk, bacardığımız qədər tanıtırıq ki, orada oxuyanlar var, orada vəziyyət necədir, artıq Rəsul özü onlar barədə ətraflı məlumat verəcək bizə. Rəsul, harada oxuyursunuz siz? Yozqat Aha, yəqin texniki, matematik, fizika, yüzə, çünki mən bildiyimə görə bizdə oğlanlar xüsusilə, səhv etmirəmsə oğlanlar, yəni əksəriyyəti məhz bu universiteti və bu ərazini seçir. Necə oldu İstanbul Qrupa müraciət elədi? Niyə məhz İstanbul Qrup təhsil mərkəzinə müraciət elədiniz? Mən fikrim var idi, Türkiyədə oxumaq istəyirdim və internetdə axtardım, axtarış elədim, İstanbul Qrupu gördüm, araşdırdım biraz, sonra yaxınlaşdım şirkətə. Mehriban xanımla tanış oldum, sağ olsunlar, xoş qarşıladım. Tək anasız, atasız, yəni böyülər əlindən gətirmək. Sərbəst həyatı artıq. Bəli, biz normalda 11-ci sinifi bitirən tələbələrə bildirik ki, valideynlə gəlin, ən azından valideynin xəbəri olsun ki, tələbə hara getməkdir. Çox maraqlıdır, yaxınlaşdı, tək gəldi. Hər şey özü hətta şəhərinə qədər seçmişdi ki, mən bu şəhərdə oxumaq istəyirəm. Bəli. Xoş qarşıladılar məni və məlumat verdilər. Çay verdilər. Verdilər, təbii ki. Türkiyədə çünki dostlar, bəli, tələbələr xüsusilə də bilirlər və sonra necə oldu? Evdə necə dedin ki, mən artıq getmişəm, müraciət eləmişəm? Aha, evdə qabaqçıdan dedim, sonra yaxınlaşdım. Aha, yəni bir icazəsi olmadı. Və hansı sənədləri verdin? Atistatla. Ondan əvvəl buraxılış imtihanları, bu blok imtihanları vermişdin mi? Ha, vermişdim. Necə idi nəticəsi? Orta aya qədər də pis deyildi. Orta. Amma sən Türkiyəni artıq, Türk demişkən, kafana qoymuşdun, elə mi? Qoymuşdum. Və proses necə oldu? Hansı sənədləri təqdim elədin? Atistat verdim, ondan sonra xarici pasport, o düzəlməkdi, o heç. Bir də transkrip falan, bunlar şəhadətnamə. Şəxsiyyət vəsiqəsi, bütün bunları bəli verdiniz və sonra da gözlədiniz. Bir də ata-ana icazəsi. Ata-ana icazəsi, siz 17 yaşında bəli. Gedilən zaman 18 yaş tamam olmayan tələbələrə bəli bu sənədləri artıq biz bildiririk ki, hazırlasınlar gedəcəkləri zaman, ölkədən çıxış olunan zaman. Və qəbul gəldi, neçə müddət gözlədiniz? Bu əsas həyəcanlı məsələlərdən, suallardan da biri budur əsas. Aradasa bir 2 həftə falan gözlətdim, Mehriban. 2 həftə? Cəmi 2 həftə? Cəmat var, ay yarım 2 ay gözləyir. O müraciətin elə bir vaxtında gəlmişdi ki, artıq cavablar gəlirdi. Yəni dövlət universitetlərinə normalda bir ay yarım içərisində gəlir bizə cavablar, amma müraciətdən asıl olaraq dəyişə də bilir. Həyəcan var idi?
Rəsul? Həyəcan, başqa ölkəyə gedirsən, necə olsa da başqa bir ölkədir. Başqa ölkəyə gedirsən, təbii ki, faydalı. Sonra kimlə dostluq eləyəcəksən, necə adaptasiya olacaqsan, Azərbaycan türkçəsi ilə türk türkçəsinin xüsusilə elmi belə deyək də, terminləri başqadır. Yəni, mən istəyərdim o tələbəlik, məhz tələbə olaraq, məhz Azərbaycandan gedən bir övladımız olaraq. Bax, ilk hisslər, havalimanına gedənə qədər valideynlərlə ayrılmaq məsələsi var. Bax, istəyərdim bu məsələləri də toxunasın. Mən yolda tanış oldum uşaqlarına. Ya uşaqlar Azərbaycanlılar idi, bizim uşaqlar idi. Ha, yəni belə artıq qruplar, aha. Ümumiyyətlə ki, biz keçən verilişlərdə də bildirmişdim. Yəni bizim özümüzün transfer şirkətimiz var. Öyrənci yerləşdirmə transfer mərkəzimiz var. Biz tələbələri ora yönləndiririk normalda qəbul gəldikdən sonrakı gedişatda ki, bu bütün valideynləri narahat edən bir məsələdir. Yönləndiririk. Bəli, hətta keçən il quru yolları bağlıdır ki, bu il də hələ ki açılmayıb tam olaraq. Hava yolu ilə bir samolyot vasitəsilə, təyyarə vasitəsilə getdilər, amma toplu şəkildə köməklik göstərdi, bəli. Toplu şəkildə getdilər, yerləşdilər. Dostlarla tanış oldun artıq və sonrakı prosesdə. Sonra havalimanına indi İstanbul'a. Orada bizi qarşıladılar, bəli. Sonra avtobus ayarlamışdılar, mindi ona. 9 saat yoldan sonra çatdıq və dostlarla da yaxınlaşmışdıq uşaqlarla. Və adaptasiya necə oldu? Bax, yerləşdirmə məsələsi. Ha, ilk dəfə yerləşdirmə məsələsi. Avtobusdan düşən kimi bizi qarşıladılar, taksini apardılar. Yurtlara göstərdilər, istədiyimizi seçdik. Qabacını seçmək olurdu sonra. Yəni seçmək öz sərbəstsiz. Yəni onu istəmirəm, bunu istəyirəm və nümayəndə də sizinlə o al günün altında yayda da gedir gəlir. Yəni o hər bir şey tələbə biletinin alınması da mən bildiyimə görə sonra orada o oturum və s. bir müddət sonra alınır tələbə biletləri. Zaten özləri orada olurlar artıq tələbə biletlərini alanda. Yo, o zaman bəli oturumdu, sonra tələbə vizası. Oturum məsələsi artıq orada olan bizim nümayəndələr tələbələrə köməklik göstərirlər bu məsələdə. Hətta mən bir şey qeyd edelim ki, bu qəbuldan sonrakı gedişat ki, bu hər bir incə ayrıntıya qədər biz düşünürük ki, ora gedən tələbə istər-istəməz başqa mühit, başqa insanlar, başqa həyat, yəni gedib belə havada qalmasın, düşünməsin ki, mən nəyəcəm, necə olacaq. Nümayəndələrimiz yanlarında olur. Hər birinci ayrıntıya qədər biz düşünürük ki, ora gedən tələbə 17 yaşında olur əksəriyyəti gedənlər. 18 yaşı tamam olmayan tələbələr orada nömrə belə ala bilmirlər demələr ki. Biz qabaqçıdan, yəni bizdə olan, biz bir illik bəli alınan nömrələrimiz olur ki, onları belə təmin edirik tələbələri ki, yəni valideynlərlə, istər Azərbaycanla bilsinlər, yəni istər-istəməz əlaqə saxlaya bilsinlər. Çünki buradan ora getdikdən bir müddət sonra onların telefonları, nömrələri kəsilir, bağlanır. Yəni əlaqə saxlamaq kəsilir. Əgər nömrələri olmasa əlaqə saxlaya bilmirlər valideynlərlə. Hətta nömrə elə də bəli, bəli, biz bunu veririk və mən keçən verilişdə də qeyd etmişdim. Bu dəfə də tam olaraq bildirməyəcəm. Mehriban xanım, hər bir verilişin öz auditoriyası var. Bəli. Və hər dəfə də eyni sualları bizə verirlər. Verirlər, bəli. Yəni biz çox böyük bir Türkiyənin böyük yerləşdirmə qarşılama qeydiyyat yerləşdirmə platforması deyək ki, böyük bir layihə ilə gəlirik. Yəni, bu Azərbaycanda bütün xaricdə təhsil mərkəzlərində bir ilkdir, bəli. Artıq gələn verilişlərdə də tam ətraflı şəkildə layihəmiz baş tutduqdan sonra, belə deyək, hamısı haqqında ətraflı məlumat hələ deməyin, gözləyək. Bəli, deyiləri bəzən, bəli. Bir məqama toxunmaq istəyirəm. Tələbələri biz qarşılama, qeydiyyat, bu xidmətin hamısını göstəririk ki, əni forması da Rəsul buradadır. Orada bizim nümayəndələr var ki, hava limanından qarşılayırlar tələbələri, otoqara, yəni avtovağzalarda belə deyək, aparırlar, avtobuslara mindirirlər və getdikləri şəhərdə yenidən onlar qarşılanır və aparılır qalacaqları yurtlara. Müvəqqəti yurtlara belə deyək. Servisə. Artıq bəli, oradan çünki düşüb havada qalmasınlar, çöldə qalmasınlar deyə müvəqqəti yurtlara yerləşdirilirlər. Artıq ondan sonra tam orada istər tələbə orada qalar, bəli, istər ev tutar ki, Rəsul ev tutan tələbələrdən oldu ki, onun orada əhatəsi var idi, getdi, yerləşdi, ev tutdu. Bəzən olur ki, heç kəsi yoxdur. Yəni, artıq tələbə o yurtda da qala bilər, dəyişə də bilər. Və biz ən böyük Azərbaycanda xaricdə təhsil mərkəzi olaraq Yozqat şəhərinə, Yozqat Bozok Universitetinə biz görürsüz artıq şəkillərdə 300 tələbə bir dəfəyə göndərmiş şirkətik. Yəni, biz bu tələbələr ora gedəndə bizi hətta Ahmet Karadağ, bizim universitetin rektoru, yardımcıları ilə birlikdə gəldi, tələbələrimizi qarşıladı, yerləşdirməyə bizə, yəni hər biri səfərbər olmuşlar. Hətta biz Türkiyə mediasına da düşdük, gəldilər, orada bizi çəkdilər, yayımladılar ki, bir dəfəyə 300 tələbə ilə gələn və bütün tələbələr də Yozqat Bozok Universitetini seçmişdilər. Rəsul, qiymətlər necədir orada? Bax, bir tələbə üçün. Yemək qiyməti, sonra siz indi mənzil seçmişsiniz, kiray haqqı, bax tələbə üçün orta hesabla ayda nə qədər çıxır və Yozqat bu Bozok Universitetində özündə yoxdur mu, məsələn,
pul ödənirsən tələbə kartı ilə? Yəni tam ətraflı məlumat verin. Ümumiyyətlə qiymətlər şəhərlərə görə dəyişir. No, heç. Yozqatda da seçmək səbəbi ən böyük səbəblərindən biri də qiymətlər idi. Yəni orada Yozqat uyğun gəldi mənə. Kirayalar falan ucuz idi. Bir də ki universitetdə yemək verirlər 7 TL-yə. Ana yemək verirlər. Bir də yardımcı yemək veriyor. Ondan verirlər. Dadlıdır. Tabii ki. Aha, tabii ki canım. Aha, bəli. Və orta aylıq, məsələn, bax, mənzilə çıxmaq istəyən bizim övladlarımız da ola bilər ki, yəni istəyir sərbəst olsun, bundan başqa, yəni daha rahat olsun, belə deyək, yataqxana falan, yəni seçim belədir. Orta hesabla, bax, sərbəst özü yaşamaq üçün və yaxud bir dostla və s. nə qədər pul çıxır təxminən? Məndə aylıq 400 manat çıxırdı. Yəni mən hələ biraz bət xərcəm. Dostlarımda falan 250-300 falan belə çıxırdı. Bir aya, yəni belə rahat da ola bilər. Çünki 4 nəfərə bir dənə ev tuturduq, 4 otaqlı, 3+1. Yəni hələ bir iş görürdük, yaşayırdıq, bölüşüb şey edirdik, ödəyirdik. Bəs oxumağın özü çətin deyil. Oxumağın oxuyan üçün yox. Yəni, çalışan üçün yox. Çünki mən bildiyimə görə Türkiyədə indi bilmirəm Yozqatda necədir? Bu flankəsin olma, bu tapşırı, bu zəng edir. Yəni elə şey yoxdur yox, yəni. Yox, bir təəssüflər olsun ki deyirlər burada ki, yəni yoxdur elə bir şey. Valideynlər çox təəssüf eləyirlər amma bu çox gözəl bir şeydir. Çünki oradan artıq iç elə rəsul qarışıq mən demək istəyirəm. Diplomu ilə qayıdan tələbə tam savadlı kadr olaraq gəlir Azərbaycana. Çünki orada oxumaq, imtahanları vermək çox çətindir. Oxumayan bir tələbə qalacaq. İldən ilə keçəcək, kursdan kursa keçəcək. Yəni, birdən dördə qədər gedəcək. Zaten oxumaq üçün gedir. Bəli, ancaq o kəsirlərini sıfırlamamış, tam imtahanlarını sıfırlamamış, oradan diplom ala bilmirlər ki, bu çox gözəl bir şeydir ki, oradan gələn tələbə tam ixtisasını yerlənmiş şəkildə qayıdır Azərbaycana. Oxumağa gəlmisənsə, vəssalam. Oxumalısan. Yəni, başqa bir seçim də yoxdur. Hansı ixtisaslara maraq var? Aydındır indi hüquqa daimi, illər, əsrlər boyu, tibdir, ondan başqa, müasir vaxtda. Hal-hazırda ən çox müraciət olunur. Dövlət bələdiyyə idarəçiliyidir ki, kamu yönetimidir, Türk ixtisaslar siyahısında desək. Biznesin təşkili idarə olunması var, menecment ixtisası, iqtisaddır, idarəçilikdir ki, bu kompüter, bilgisayar mühəndisliyi ki, mühəndisliklərin hər növünə çox tələbat var, çox istənilir ki, hər biri üzrə də rəsmi şəkildə qəbul həyata keçirmə imkanımız var. Gəlsinlər, müraciət etsinlər, vaxtında müraciət etsinlər ki, gecə olmadan biz də qəbullarını həyata keçirdik. Qəbul gələndən sonra həqiqi hərbi xidmətdən möhlət məsələsi. Gəldi hər bir şey, yəni İstanbul qrup kömək etdi və ondan sonra da valideynlərin o tərəddüdü var. İndi olurmu ki, ay bala haradasan, necə, nəzarət necə olur? Var mı hər hansı bir nəzarət mexanizmi? Mən istəyirdim, həm Rəsul bu suala cavab versin, həm də ki, Mehriban xanım, çünki mən bildiyimə görə tələbə diplomu alan və Bakıya qayıdan günə qədər siz onu haradasa kurasiyada saxlayırsınız. Nəzarət edir, yoxlayırlar, yazırlar, Mehriban xanım sağ olsun, yazırdı, həftədə 3 gün falan. Təzik etdiyimiz sonradan həftə bir dəfə yazdı, yoxlayırdı. Bir də ki, sağ olsunlar, valideynlər nigaran qoymadılar da, nömrə ilə təşkil etdilər, yerləşdirdilər, belə. Ümumi, mən məlumat verim ki, universitetli olaraq yəni özü də təsdiqlər ki, şəxsi kabinetləri olur. Şəxsi kabinetdə onların bütün imtihan... Şəxsi kabinet onlayna nəzərdə tutursun. Onlayn, bəli, onlayn şəxsi kabinetdə. Yəni, mən Bakıda anayam, daxil olub baxıram qiymətlərə. Bəli, parolla siz girib, şifrə ilə girib, qızınızın, oğlunuzun, övladınızın imtihanlarına, bütün müəllimlərin qeydləri belə orada yazılır ki, siz girib hər bir şeydən... Bax, bunu da qeyd eləmirlər bugünə qədər bu proqramda. Bəli, girib hər bir şeydən yəni xəbərdar ola bilirsiniz. Çünki bəzən olur uşaqlar ki, olan uşaqların aiddir bu, arada gizlədirlər kəsir olduğu falan, yəni bildirmirlər evə. Amma valideyn rahatlıqla bəli girib uşağının loginini, şifrəsini yazaraq, tam məlumatlarını ala bilir universitetdən. Və ev yataqxananı bildirmək istəyirəm. Evdə qaldığı zaman birbaşa əgər belə deyək də, aracı yolla tapılıbsa ev, ev sahibi ilə əlaqə saxlanılır ki, apartman deyilir orada. Birbaşa orayla əlaqə saxlayıb valideynlər məlumat ala bilirlər. Yataqxanaları mən bunu həmişə bildirirəm, bütün tələbələrimə, Rəsulun özünə də demişəm. Gedilən zaman mən məsləhət görürəm ki, ən azı 6 ay yataqxanada qalsınlar. Çünki yenə də, bəli, adaptasiya dövrüdür. Həm tanımadıqları mühür, tanımadıqları əhatə, bəli. Və birbaşa da yataqxanalarla valideynlər əlaqə saxlaya bilir. Yataqxanaların bəlli giriş-çıxır saatları var ki, hansı saatdə girməlidirlər, hansı saatdə çıxmalıdırlar. Kənar şəxslərin girişi qadağandır.
Bu baxımdan yəni yataqxanalar çox güvənilirdi, bəli. Rəsul, qızlar necə? Azərbaycandan qızlar çox. Mən biləm ki, indi düzdür, texniki fənlər və s. Yəni Mehriban xan, bax qızlar, qız analar da var məsələn. Yəni qız belə deyim də sizə buradan toplu şəkildə gedə bilərlər. Hamısı qarışıq şəkildə aparırıq. Yerləşdirmə zamanı isə bölgü oğlanlar ayrı, qızlar ayrı. Yəni zaten yurtlar belə ayrı olur orada. Qız yurtlar ayrıdır. Bəli, bəli, oğlan yurtlar ayrıdır. Yenə də eyni keçərlidir qızlar üçün də, oğlanlar üçün də. Yəni giriş çıxış bəlli saatlərdə girirlər, bəlli saatlərdə çıxırlar ki, bu hər bir yataqxanaya aiddir. Bəzi abituriyentlər var, gözləyirlər ikinci blok imtihanı yenidən belə deyə də cəhd eləsinlər. Bəli. Amma biz bildiyimizə görə bəzi universitetlər var xaricdə, xüsusilə Avropada, mən istəyərdim Avropa haqqında da danışasınız, çünki tək Türkiyə yox, sizin təhsil mərkəzi vasitəsilə Avropada getmək mümkündür. Hansı vaxta qədər müraciət etməlidirlər və hansı sənədlərlə? Bəli, Türkiyədə ümumi hal-hazırda davam edir. Müraciət hardasa bundan sonra bir ay, ay yarımda davam eləyəcək ki, müraciət etmək imkanları var. Ancaq Avropa İsteyen tələbə bilir ki, artıq sistemləri onların çox tez açılır və çox tez də bağlanır. Bu ay sonuna qədər, hardasa iyun ayının sonuna qədər artıq Avropaya müraciət etmək istəyən tələbə bizə müraciət etməlidir. Və mən bildirmək istəyirəm ki, İstanbul qrup olaraq biz artıq Malayziya ilə də əməkdaşlığa başlamışıq. Malayziyanın bir çox universitetləri ilə bəli işbirliyinə başlamışıq ki, hətta artıq onlar bizi dəvət edirlər. Gələn ay mənim ora səfərim olacaq inşallah ki, oradan da biz görüntülərlə gələcəyik. Yəni və bildirmək istəyirəm ki, keçən aylarda Asiya Pasifik Universitetinin nümayəndəsi bizə gəlmişdi. Çox dolğun, çox maraqlı məlumatlarla istər tələbələrə, istər əməkdaşlarımızı məlumatlandırdılar və bizi dəvət etdilər ki, gəlin birlikdə əməkdaşlıq eləyək, tələbələriniz bizə də gəlsinlər, bizi də tanısınlar ki, inşallah əyani formada onları da gələn verilişlərdə gəlib gəldikdən sonra məmnuniyyətlə. Və hansı sənədlər lazımdır Avropa üçün məsələn? Sənədləri mən ümumi bildirim ki, sənəd ümumiyyətlə hamı üçün çətin gəlir, amma çox asandır ki, atestat ölkəyə görə dəyişir transkript 9, 10, 11-in qiymət cədvəli ki, bunu oxuduqları məktəbdən alacaqlar. Atestatlarını almayan tələbələr oxuduqları məktəbdən arayışla yaxınlaşa bilərlər, qeydiyyatdan keçə bilərlər, atestatlarını alanda isə gətirə bilərlər. Yəni, tələssinlər, istədikləri ixtisasa, istədikləri universitetə müraciət etmək üçün, qəbul olmaq üçün daha doğrusu, vaxtında müraciət etsinlər. Rəsul, başa düşdüm ki, tətildəsən, buradasan və sonra yenə gedəcəksən, yolun və zehnin açıq olsun və sənin də timsalında bütün tələbələrimizə və tərəddüd içində olan valideynlərə də balalarımızı bəzən sərbəst buraxmalıyıq. Çünki çox həddən artıq biz onlara hiper belə diqqət ayırırıq ki, həyatın qanunu budur ki, bir gün biz olmayacaq və onlar dimdik, bərk olaraq öz ayaqları üstündə dayanmağı bacarmalıdırlar və onlara təhsil verin və seçim artıq sizdikdir. İstanbul qrup dostlar təhsil mərkəzinin aparıcı mütəxəssisi Mehriban Nəsirova və İstanbul qrup təhsil mərkəzi vasitəsilə bugün Yozqat Universitetində təhsil alan Yozqat Bozuq Universitetində bəli, tələbə Rəsul bəy Eyvazlı uğurlar. Uğurlar. Sizə də uğurlar. Tərəddüd etmədən dostlar. Bəzən həyatda bir dəfə şans verilir ki, bu şansdan bərk yapışmaq lazımdır ki, sonrakı keşkilər və bəlkələr olmasın. Görüşərik.